Dekabrın 14-ü saat 18:00 radələrində Kəlbəcər rayonunun Çıraq kəndi ərazisində mina partlayışı nəticəsində xəsarət alan Azərbaycan ordusunun hərbi qulluqçuları Axundov Rıza Yusif oğlu, Şirinov Murad İsa oğlu və İbişli Qabil Ədalət oğlunun hərbi tibb müəssisələrində həkimlərin nəzarəti altında müalicələri davam etdirilir. Bu barədə Yenyavaz Kama Müdafiə Nazirliyindən bildirilib. Hər üç hərbçimizin həyati təhlükəsi yoxdur, Müdafiə Nazirliyi məlumatında deyilir.